Susuz səhra kimi susadığım anlarda əlində su dolu bardaq tutan insanlar vardı. Mən qüruruma güvəndim. Aç qaldım, susuz qaldım. Maddi çətinliklər çəkdim, mənəvi çökdüm. Amma yanımda olan bir tək sən vardın. Sənə minnətdaram, təşəkkürlər. Sən olmasaydın bugün mən olmazdım. Sənin sayəndə mənə yalandan yanımdayım deyən insanların əslində yanımda olmadıqlarını gördüm. Heç vaxt səni unutmayacağım. Dəyərli və öyrədici acılarım. Sanırdım ki, mənim geniş ətrafım var. Mən heç vaxt orada qalmaram. Kimə bir kəlmə desəm, hər cür problemimdə kömək edərlər. Böyük xəyal qırıqlığı. Məni uçuruma itələyəcək insanlar varmış ətrafımda. Mən isə onları xilaskar gözündə görürdüm. Gözlərim necə körmüş. Hələ də necə haqsızlığa uğradığımı onu da bilmirəm. Bu, mənə həyat dərsi olmaq demək lazımmış. Doğrusu, çox gecə olmadan anladım. Buna görə şanslı hiss edirəm özümü. Atalar çox gözəl demiş, ziyanın yarısından da qayıtmaq xeyirdir.